2013-cü ildə Kürdəmir rayonunda həyata keçirilən abadlıq quruculuq işləri çərçivəsində yeni məktəb, poç və digər dövlət əhəmiyyətli binaları tikilərək istifadəyə verilib. Küçələrin yenidən qurulması, işıqlandırma dirəklərinin quraşdırılması görülən işlərin tərkib hissəsinə daxil olub. Ötən il Kürdəmirdə 18 tikinti abadlıq layihəsi həyata keçirilib. Rayonda inşa edilən 3 mərtəbəli Heydər Əliyev mərkəzində 3D kinozalı, rəsm studiyası, xalçaçılıq dərnəyi, 300 yerlik böyük iclas zalı fəaliyyət göstərir. Yeni layihə əsasında təzədən qurulan, ərazisində 10 mindən artıq dekorativ ağac əkilən, 61 ədəd skamya, 91 ədəd müasir işıqlandırma sistemi, 500 yerlik yay kinoteatrı və s. quraşdırılan Heydər parkının ümumi sahəsi 8,5 hektardır. 140 kvadrat metr genişləndirilən gənclər evində indi gənclər müasir atıcılıq tirindən istifadə edə bilərlər. Şəhər küçələrinin yenidən qurulması istiqamətində 11 layihə həyata keçirilib ki, bu tikilərə istifadəyə verilən Xırdapay kəndi, İslamzadə, Rəsulzadə küçələrini Heydər Əliyev prospekti ilə və digər küçələri birləşdirən dolama yollardır. 2013-cü ildə şəhərin abadlaşdırılması istiqamətində 82.360 kvadrat metr asfalt qurulub, 12.831 kvadrat metr divar ağ layla üzlənib, 9.908 paqon metr bardır düzülüb. Yeni istifadəyə verilən inzibati obyektlərdən biri də rayon polis şöbəsinin 2 mərtəbəli binasıdır. Hazırda vağzal ətrafı ərazidə fəvvarələr meydanının inşası davam etdirilir. Rəhman Əsədov, Şaban Zəfərov, Kürdəmir.